Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Kreditlə son bir 5 otağımızdır. Onu təqdim edəcəm. Bir ədəd qalıb. 5 otaqdır, kupçalıdır. Evində torpağın da sənəti var. Böyük həcmli qonaq otağıdır. Və belə geniş, böyük həcmli, təmiri yenidir, yaşayış olmayıb. Qaz, su, işıq var, kanalizasiya var. Bir daha vurğulayıram, kreditlə verilir, nağd da satılır. Kredit şərti belədir. 85-90 min manat ilkin ödənişidir. Yerdə qalan məbləğ aylara bölünəcək. Böyük pəncərəsi var, böyük pəncərəsi var. Evin ümumi qiyməti 125 min manat. Bu qonaq otağıdır gördüyünüz kimi. Bu genişlikdə qonaq otağı. Fona belə cid daşına tikilib. Birinci mərtəbə monolit beton. İkinci mərtəbə, bir ilə ikinci mərtəbə arası monolit beton. Ünvan haqqında məlumat verib. Masazır. Yeni 6 nömrəli məktəbə də yaxındır. 569 nömrə avtobus qapıdan keçir. Bu mətbəxidir. Bir daha vurğulayım. Bir ədəd qalıb. 5 otaqdır. İlkin ödənişlə əldə edə bilərsiniz. Evin ümumi qiyməti nağd qiymətinə də kreditə bölünür. Notarial qaydada olacaq alqı-satqı, yəni evin də torpağında sənəti var. Həyətini göstərəcəm. Birinci mərtəbədə mətbəxə baxdıq, qonaq otağına baxdıq və birinci mərtəbədə belə bir yataq otağımız var. Burada da döşəmə, qranit altı isti döşəmədir. Qranit olan hissələr hamısı isti döşəmədir. Hamısı. Və birinci mərtəbə sonuncu baxacağımız yer hamam otağıdır. Bir daha vurğulayım. Evin ümumi qiyməti 125 min manatdır. 85-90 min manat ödəyəcəksiniz. Yerdə qalan məbləği il yarıma bağlamaq şərti ilə kredit vermək mümkündür. Bir ədəd olan 5 otaqdır. Bir ədəd, yəni ikincisi yoxdur. Bu ikinci mərtəbə baxmışıq. Ümumi bu hissədə gələcəkdə istifadəyə yararlı bir boş əraziləri var. İkinci mərtəbə yataq otaqlarıdır. Yataq otağı çox böyükdür. Həddindən artıq böyükdür. Yəni bunu sözlə izah eləmək olmur. Sadəcə gəlib baxsanız hamısını görəcəksiniz. Divar kağızları da keyfiyyətli divar kağızlarıdır. Dəhlizin özünün pəncərəsi var. Bir daha vurur. Masazır qəsəbəsində 569 nömrə avtobus düz qapıdan keçir. O bu da yataq otağının pəncərəsi. İkinci mərtəbənin özünün hamam otağı. Və burada da sonuncu yataq otağı. Bir daha kredi şərtlərini vurğulayıb. 85-90 min manat ilkin ödəniş. Evin ümumi qiyməti 125 min manat. Yerdə qalan məbləği, yəni ödənişdən sonra il yarıma bağlamaq şərti ilə kupçalı evdir, həyətinə maşın da girir, həyətini də göstərirəm, bir ədəd olan evdir. Bir ədəd. Ümumi qiyməti 125 min manat. Həyətini göstərirəm, tam şəkildə.